Allahumma salli ala Muhammedin ve ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Velhamdülillahi rabbil alamin. Vessalatu vesselamu ala sayyidina ve nebiyyina Ebil Kasım el Mustafa Muhammed. Allahumma salli ala Muhammed ve ali Muhammed. Ve alâ âlihi t-tayyibîne t-tâhirîne l-muntecebîn siyyemâ beqiyetillâhi fil erdîn. Ve salli alâ emîril mûminîn ve Fâtimete z-Zehrâ seyyidetin nisâil âlemîn. Ve salli alâ l-Hasani ve l-Husayn seyyidi şebâbi ehlil cennâ. Ve alâ Ali ibn l-Husayn ve Muhammed ibn Ali ve Cafer ibn Muhammed ve Musa ibn Cafer ve Ali ibn Musa ve Muhammed ibn Ali ve Ali ibn Muhammed ve l-Hasan ibn Ali ve l-Halefil qâim. Allahumma salli alâ Muhammed ve Ali Muhammed. Acil ferçuhum. Hucecke alâ ibadik ve emnâik fi beladik ve salli alâ aimmetil muslimin ve himâtil mustada'fin ve hudâtil مؤمنين أما بعد قال الصادق عليه السلام إذا كان يوم القيامة وكلنا الله بحساب شيعتنا السلام عليكم ورحمة الله وبركاته. Güzel gündeyik yine cuma gününde bir yere yığılmışız. Allah Teala bu cuma gününe hatır inşallah kıyamet günü de cennette bizleri bir yere toplasın inşallah ve Allah'ın kömeğiyle inşallah Əhl-i Beyt Əleyhissalamın şəfaəti ilə Peyğəmbər Ali Peyğəmbərin qonşuları qərar versin bizi inşallah. Keçən həftə sizə bir söz verdim. Dedim ki, bir hədis var inşallah, onu xidmətimizdə oxuyacaq. Və axşam da belə bir söz verdim ki, inşallah mənə möhlət verin, bir balaca geniş danışım axşamki məclisimizdə. İnşallah sabah cümə günündə, yəni bugünkü cümə gündə vaxtınızı çox almayacağım. İnşallah hər iki sözümə bugün istəyirəm, riayət eləyəm. Allah tövfiq versin inşallah. Keçən həftə dedik ki, siz əzizlərə bir hədis oxuyacaq ki, bir balaca bu neçə həftələrin ağırlığı ki, qiyamət günündən, qiyamət gününün çətinliyindən, oradakı olan hesab-kitabdan, hər bir incəlikdən ki, bizdən soru-sual olunacaq, bu barədə danışırdıq. İstəyirəm bir hədis oxuyam ki, inşallah bir balaca bu ağırlığı bizim üzərimizdən götürsün inşallah. Deməli, kimlər ki, Əhl-i Beyt əleyhimussalamın, Əmir-əl-Muminin əl-əleyhissalamın vilayətini, onların imamətliyini, Həzrət əl-əleyhissalamın, xüsusilə də Həzrət əl-əleyhissalamın, Peyğəmbərin bilavasitə haq canişini, bilavasitə haq canişini olmasını dərk eləyərək qəbul edirsə, biri var elə belə qəbul eləmək, yəni mən dünyaya gəlmişəm, atam əhl-i beyti, anam əhl-i beyti, qom-qoşu hamı əhl-i beyt tərəfdarları, elə mən də ağara düşüb getmişəm. Belə yox, həqiqətən də dərk eləyərək kimlər ki, qəbul eləyəcək, qiyamətin günü onlar üçün ayrı bir xüsusiyyət var. Və əslində elə möminlərə, belə möminlərə bir göz aydınlığı düşür ki, bu möminlər Allaha şükür eləməlidirlər ki, biz Allaha şükür eləməliyik ki, inşallah hesab kitabımız elə bir kəslərin əlində olacaq ki, Allahın həsib adının məzhəri olmaqları ilə yanaşı Allahın rəhim adının da məzhərləridirlər inşallah. Yəni ki, Allah onlar möminlərə olan xüsusi bir nəzəri var ki, bir rəhmət baxışı ilə inşallah möminlərə baxılacaq. Rəhmət baxışı ilə inşallah. Bu barədə həddən artıq böyük hədislərimiz var, xeylim hədislərimiz var. Çoxdur, sayı o qədərdir və əksəriyyəti də mötəbər hədislərdir. Amma mən istəmirəm bugün o hədislərin hamısını deyim. İnşallah birini xidmət üzrə ərz edəcəm ki, vaxt getməsin. Allah tövfik versə inşallah gələcəkdə nə vaxtsa şəfaət haqqında danışsaq ki, şəfaət var mı, yox mu? Şəfaət varsa kimlərə şamildir? Orada bu hədisləri inşallah xidmət üzrə ərz edərik. Amma bu hədisi oxumamışdan öncə bunu demək istəyirəm ki, hədisin əsl məqsədinə diqqət eləmək lazımdır. Hədisi deməkdə hədəf nə olub,
o hədəfə diqqət eləmək lazımdır. Da nəinki hədisin mətnini oxuyaq və o mətindən sui-istifadə eləyək. Yox, sui-istifadə eləməyəcəyik mətindən. Mətnin hədəfi nədirsə, bu hədisin deyilməsinin hədəfi nədir, məqsədi nədir, ona diqqət eləyəcəyik inşallah. İmam Cəfəri Sadiq əleyhissalam buyurur ki, İzə kənə yəvmül qiyamə, o zaman ki, qiyamət yetişər, qiyamət günü bərpa olar, وَكِلْنَ اللّٰهَ بِحِسَابِ شِيَعَتِنَا Allah təbarəkə teala bizləri, biz əhl-i beyt əleyhimussalamı vəkil qərar verər ki, tərəfdarlarınızdan, öz aşiqlərinizdən özünüz hesab kitab alın istədiyiniz kimi. Və buyurur, فَمَا كَانَ لِلَّهِ سَعَلْنَ اللّٰهَ اَنْ يَحِبَهُ Və biz də onlardan hesab kitab alarıq və bəzən görürsən bizim tərəfdarlarımız elə halda gələrlər ki, boyunlarında bir balaca haqqullah olar. Haqqullahla gələrlər. Və biz Allahdan istəyərik ki, Allah bu əhl-i beyt tərəfdarlarını, bu aşiqlərimizi ki, haqqullahla gəliblər, onları bizə xatir, əff elə, bizə görə bağışda öz haqqından keçkinə. وَمَا كَانَ لَنَا فَهُوَ لَهُمْ Allah da o tərəfdarlarımızı bizə görə öz haqqından keçər və əff eləyər. İnşallah. وَمَا كَانَ لِلْاَدَمِيِّينَ Amma elə ki, bizim tərəfdarlarımız haqqunnasla gələlər. Boyunlarında haqqunnas kimlərinizə haqqına giriblər, neyiniblər? سَأَلْنَ اللّٰهَ اَنْ يُحَوِّدَهُمْ بَدَلَهُ Buyurur ki, tərəfdarlarımızın boyunlarında olan haqqunnəs barədə isə Allahdan istəyəcəyik ki, o qədər ki, Allah o haqq sahiblərini əta elə ki, haqq sahiblər gəlib duracaqlar axı ki, keçən həftələrdə yaduza gəlirlər, biz dedik ki, gələcəklər, duracaqlar ki, ya öz yaxşı əməllərindən ki, 5-6 dənə yaxşı əmələ özümüzlə aparacaq, aparmayacaq, o əməlləri ver bizə, biz səni bağışlayaq, verməsən günahlarımdan verəcəm sənə. Elə ki, haqq sahibləri gəlib duracaqlar orada, Əhl-i Beyt əleyhissalam buyurur, İmam Cəfər Sadiq əleyhissalam buyurur ki, biz Allaha xahiş eləyəcəyik, Allahdan istəyəcəyik ki, Allah o haqq sahibləri ki, gəlib durublar, haqların tələb eləyirlər, onlara o qədər özlərinə əta elə gözəl əməllər yaz ginən onların özlərinə, o qədər onların özlərin bağışda ginən ki, ta ki bizim tərəfdarlarımıza əff eləyələr. Və Allah da onlara o qədər əta eləyəcək ki, və mə kənə lənə bizim xatirimizə, Allah o qədər onlara əta eləyəcək ki, onlar da öz haqlarını bağışlayacaqlar, gedəcəklər. Tərəfdarlarımız da irəli gedəcək. Və o tərəfdarlarımız ki, biz əhl-i beytin və biz imamların, biz məsumların, 14 məsumların hüquqlarımızı bilmədən, bu bilmədən sözünə diqqət edin, bilmədən bizim hüquqlarımızı tapdalayıblarsa, əhl-i beytin hüquqlarına, haqqı hüququn tapdalayıblarsa, onu da biz bağışlayacaq, biz əta eləyəcəyik, biz keçəcəyik sizin günahınızdan. İnşallah. İmam Cəfər Sadiq əleyhissalam sözünü buyurur və sonda buyurur ki, biz tərəfdarlarımızı bu cür haqqı hesab edəcəyik. Bu cür onlardan hesab kitab götürəcəyik inşallah. Bu cür hədislərimiz, mötəbər hədislərimiz həddən artıq çoxdur, 1-2 ilə kifayətlənmir və bayaq da ərz elədim, hədisin mətninə yox, mətnindən sui-istifadə eləməyək, hədisin məqsədi var, hədəfi var ki, inşallah onları yavaş-yavaş açıqlayacaq. Əhl-i beyt əleyhissalam sevərlər, yəni siz əzizlər və əhl-i beyt aşiqləri ki, əgər gərək buna yadlarından çıxarmasınlar ki, bunu diqqətlərində olsun ki, hədisin hədəfini demək istəyirəm ki, bu sözləri demək, yəni bu hədisin mətnini oxumaqla ayağımızın altı yeri almamalıdır. Deməyək ki, daha inşallah günah üçün suğortamız var, Nə qədər istəyirik günah eləyək, Əhl-i Beyt əleyhissalam oradadır. Əhl-i Beyt özü bizim günahımızı bağışlayacaq. Nə istəsən elə, daha haqqullahdan keçdi, haqqunnasdan keçdi, öz günahlarından bağışladı, daha hər tərəfli mənim də əlimdə günah sığortası var. Nə istəyirəmsə eləyə bilərim. Yox, mətindən sui-istifadə eləməyək. Əvvəla bilməliyik ki, Əhl-i Beyt əleyhissalam qiyamətin günü Bu qədər işləri ki, görəcəklər bizlər üçün, bağışlanmaq istəyəcəklər, başa düşməliyik ki, onlar bu qədər işləri görmək üçün nə qədər əzab çəkəcəklər.
Nə qədər əzab çəkəcəklər, çox ağır olacaq onlar üçün, ahəddən artıq onlar üçün ağır olacaq. Necə ki, Peyğəmbər Əkrəm özü buyurur ki, Qur'an-ı Kerimdə bir surə var ki, məni qocaltdı, hansı surədir? Hud surəsi. Peyğəmbər buyurur ki, Qur'anda Hud surəsi məni qocaltdı. Niyə? Çünki o qədər yüklərdən danışır ki, Peyğəmbər buyurur, məni qocaltdı. Burada da bizim yükümüzü ki, onlar daşıyacaqlar orada, bizə görə bizlə bərabər onlar da orada ağırlığı çəkəcəklər. İndi təsəvvür edin, bizim hər bir günahımıza görə, görün biz bir nəfər döyürük, 5 nəfər döyürük, 10 nəfər döyürük, 1000 nəfər döyürük. Minlərlə ihtiya əhl-i beyt tərəfdarı, düzdürmü? Hər birimiz bir həqqullahla, bir həqqunnasla gedəndə görün o imamlarımız orada nə çətinliklər çəkəcəklər. Nə qədər hər birimiz üçün öz dilimizdə deyək də ağız açacaqlar. Əstəvrullah, Allaha ağız açmaq yox, yəni öz dilimizdən deyirəm ki, izah olsun, yəni aydın olsun. Hər birimiz üçün görün nə qədər bunlar ağırlıq eləyəcək və hər birimiz üçün nə qədər şərməndə olacaq əhl-i beyt. Hər birimiz üçün bir utanmaq, hər birimiz üçün bir xahiş, hər birimiz üçün bir istək. Ələ-bələ başa gəlməyəcək. Bizim günahlarımız ağırlığından, bizim günahlarımızın yükündən Əhl-i Beyt əleyhissalam da çətinliklər çəkəcəklər. Ona görə də elə eləməliyik ki, sabah Əhl-i Beyt orada bizə görə çətinlik çəkməsin. Bunu da yadımızdan çıxarmamalıyıq ki, heç birimiz, hamımız yadımızdan çıxarmamalıyıq ki, indi oxuduğum ki, bu hədis ki var, bu dünyada olarkən o kəslərə şamildir ki, bu hədis. Nə qədər ki, bu dünyadasan, bütün gücvü, qüdrətvü sərf eləmirsən ki, Allaha həqiqi bəndə olasan. Əhl-i Beyt əleyhissalamın yolunu düzgün gedəsən. Amma indi gəldi görsən, bütün çətinliklərə baxmayaraq, bütün bu əməyə baxmayaraq, hardasa görsən ki, ayağın axsıyıb, hardasa bir həqqullah eləmirsən, ya namazında mı deyənmərəm, ya xumis zəkatında mı, ya orucunda mı deyənmərəm, nəsə olub, bu onlar üçündür. Bu hədis onlar üçündür. Deyəsiniz ki, Elnur, yaxşı gəlmişdin, gəldin yenə burada burnumuzdan tökdün. Bura kimi yaxşı idi, burada burnumuzdan tökdün. Da nə oldu da? Bəli, dayanayın ki, bilərəkdən kimsə elə kimisə haqqına girsin, bilərəkdən elə haqqullaha riayət eləmək, xeyr, belə deyil. Kim bunları bilərəkdən eləyirsə, heç Əhl-i Beyt əleyhissalamın tərəfdarı deyil. O, buradan imansız gedəcək. Necə ki, Əhl-i Beyt əleyhissalamın özünün hədisi var ki, əgər bilmək istəyirsənsə bir məmləkətdə mənim tərəfdarım, bizim tərəfdarımız kimdir, o məmləkətdə əxlaqı ilə, ədəbi ilə, o məmləkətdə təqvası ilə kim seçilirsə, o bizim tərəfdarımızdır. Və Həzrət Əleyhissalamdan, səhv eləmirəmsə, Həzrət Əleyhissalamdan belə bir hədis var ki, bizim tərəfdarlarımızın ən zəifi teyyül ərz eləməyi bacarandır. Teyyül ərz bilirsiniz də, bir anda buradayam, bir anda Allahın izni ilə istəyirəm ki, günorta namazımı gedim, məsələn, Məkkədə qılım. Yəni bu saatlarım, bunu fizikada təsdiq edir ki, belə bir şey mümkündür, elm təsdiq edir və bunu şəriyyətimiz də, dinimiz də buyurur ki, belə bir şey var. İmam Əl-Əl-İslam buyurur ki, bizim tərəfdarlarımızın ən zəifi odur ki, teyyül ərz eləməyə bacarsın. Bu hədis onlar üçündür. Bu hədis onlar üçündür. Deyilənlər o şəxslər üçündür ki, həqiqətən də çalışıblar, təqvaya riayət eləsinlər, həqiqətən də çalışıblar haqqunnəsə girməsinlər, həqiqətən də çalışıblar ki, haqqullahla getməsinlər. Bu hədis İmam Cəfəri Sadiq əleyhissalamın və s. məsumlarımızın bu tipdə olan hədisləri belə insanlar üçündür. Bir də görürsən ki, şeytan bizi vasfasa edir. Vəsvəsə edir şeytan ki, əşi, Allah haqqunnəsi keçməyəcək da, haqqullahı ki, Allah rəhimlidir, bağışlayacaq, başlayırsan qəzalara fikir verməməyə. Ki, nə qədər boynumda qəzam qalıb, heç fikrimdə eyni xəyalında da deyir ki, mən bunları nə vaxtsa bir hərəkət edib, yavaş-yavaş qılmalıyam ki, haqqullahla getməyim da. Deyir, ya, eybi yoxdur, Allah keçəndir. Hətta bəziləri bir nəfərdən eşitdim ki, qabaq deyir ki, əgər Allah mənə o qəza namazıma görə cəhənnəm atacaqsa, qoy atsın. Belə. Hətta bir nəfər var, namaz qılan idi, namazın tərk elədi ki, Allah haqqunnəsi keçməyəcək, haqqullahı ki, bağışlayacaq. Hə. Rəvayətlərdə var ki,
belə insanlar ki, bilərəkdən namazlarında səhlənkarlıq edirlər və bilərəkdən namazlarını tərk edirlərsə ki, Allah bağışlayandır, belə insanlar da qiyamət günü onlardan küfür əhli kimi haqq hesab sorulacaq. Yəni, kafir insandan necə haqq hesab soruşulursa, həmən insandan elə haqq hesab soruşulacaq. Bəs deməli, kimlər ki, bu dünyada öz səylərində çalışıblarsa, zəhmət çəkiblərsə, əmək sərf ediblərsə, Əhl-i Beyt əleyhim salamı layiq olmağa çalışıblarsa, deməli, onda bu şəxslərə həmən hədis şamildir. Onlara bu hədis şamildir. Və imamlarımız belə insanların əlindən tutacaqlar, belələrinə kömək edəcək. Mən bir misal vururam. Elə bir ki, məktəbdə şagird il boyu zəhmət çəkib. Oxuyublar, çalışıblar, qiymət alıblar, fəaliyyət göstəriblər sinifdə və müəllim bunu görür. Müəllim görür ki, bu nə qədər əziyyət çəkir, həmişə çalışıb, cavab versin bütün suallara. İndi imtihan vaxtı ya həyəcanlanmı, ya nədənsə uşaq özünü itirib. Suallara cavab verə bilmir. Onda müəllim o uşağın bir illik əməyini ki, gözünün qabağındadır, bilir o uşaq nə işlər görüb, nələr eləyib. Ona görə o uşağa kömək edir ki, o uşaq keçsin. Bax, həmən bu İmam Cəfər Sadiq Əl-İslamın hədisi ki, var ki, orada Haqqullahdan, Allah Taaladan istəyəcəklər ki, Allah bunların keçkinən, Haqqunnasdan Allah keçkinən, biz də özümüz keçdik, belə insanlar üçündür. Da mənim kimislər üçün yox. Ki, elə bilərəkdən kimisə haqqına girim, bilərəkdən Haqqullaha riayət eləmiyim, bilərəkdən özümü Əhl-i Beyt Əleyhissalamın adını daşıyım, amma tərəfdar kimi adını daşıyım, amma Əhl-i Beytə layiq hərəkətlər eləmiyim, da mən kimlərə deməyiblər bu hədisi. Əhl-i Beyt əleyhissalam qiyamətin günü də belə möminlərə və belə tərəfdarlara kömək eləyəcək inşallah. Ona görə də gərək, hər anımıza fikir eləyək, özdə deməyək ki, heç vaxt bu sözü yadınızda saxlayın, deməyin ki, day mən düzələn deyirəm, mən da 50 il belə gəlmişəm, bugündən sonra mən çətin düzələm. 70 il mən belə yaşamışam, bugündən sonra mən çətin düzələm, bax, bu söz özü günahdır. Bu söz özü günahdır. Olmaz belə bir söz demək. Mən indi bir hadisəni danışacam sizə, bir alimin tarixindən kiçik danışacam, bununla da sözümü yekunlaşdırıram inşallah. Allah rəhmət eləsin, mərhum Ayətullah Həkim Cahangir xan Qəşqayi. Ayətullah Cahangir xan Qəşqayi. İranlı olub, İran alimlərindəndir, qəbri də indi İsfahandadır, Təxti Fulat qəbirsanlığında yerləşir. 85 il ömür eləyib bu alim, 85 il ömür eləyib. Özdə ki, indi onun qəbrini ziyarət eləyəndə, yəni kimin nə hacəti varsa gedirlər onun qəbrinin üstündə ziyarət eləyirlər, dua eləyirlər. Allah da onları o ağaya görə, o alimin hörmətinə görə duaları müstəcab eləyir. Yəni, artıq onun qəbrində üstündə bu cürə gedirlər, ziyarət edirlər. Böyük və əzəmətli ariflərdən olması ilə yanaşı, böyük və əzəmətli alimlər yetişdirib bu alim. Kimləri hamus tanış? Ayətullah Burucerdini. Ayətullah Burucerdi kimi böyük bir alimin ustadı olub. Sonra, Ayətullah Qulpeyqani, Seyyid Cəmaləddin Qulpeyqani, ki, Nəcəfin böyük alimlərindən olub, böyük müştəhidlərindən olub. Ondan sonra Ayətullah Qucani, ki, hamuz eşmişsiz Səyahati Qərb kitabının, Qərb Səyahati kitabının müəllifidir. Bunu əksəriyyətiniz oxumusuz. Böyük alimlər və s. və ilaxir çoxdur alimlər. Onların ustadı bu ağa olub, Cahangir xan Qəşqayi. Qəbri də İsfahandadır. Xülasə, bu böyük alim Cahangir xan Qəşqayi 40 yaşına kimi tarzən olub. Tar ifaçısı olub. Özdə nə iman, nə əhli din filan bu şeylərdən marağı da olmayıb. Belə bir insan da olmayıb. Ki, dindar olsun, nə inəsin filan olsun, yox. Bir günlərim öz kəndlərindən durur gəlir İsfahana, öz elindən, obasından, öz kəndindən durur gəlir İsfahana ki, zahirən tarı sınıbmış, ya tarı qırılıbmış, nəsə olub, tarı təmir eləmək üçün gəlir İsfahana. İsfahana da şəhərdir da, ora bura ki, görüm, harada bu tarı təmin edirlər, bir qoca kişiyə rast gəlir. Qoca kişiyə rast gəlir, qoca kişidən soruşur ki, bəs mənim tarım qırılıb, gəlmişəm tarımı neynəməyə, təmir eləməyə. Mənə yol göstərərsən mi ki, haradadır bu təmirxana, mən gedim tarımı təmir eləyim, musiqi alətlərini harada təmir eləyirlər. Bu qoca kişi əvvəl buna yol göstərir, deyir, gedərsən filan küçəyə, filan küçədən nə bilim sağa gedərsən, filan yerdə, filan ünvanda
belə alətləri, musiqi alətlərini təmir eləyirlər. Bu, məsələn, 100 ilin söhbətidir, məsələn. Şahın vaxtındakı olan söhbətdir. Hə, gedərsən orada təmir eləyirlər, deyir, amma abala, bir söz də deyim sənə. Necə ki, sənin tarın qırılıb, təmirə ehtiyacı var, xarab olub tarın təmirə ehtiyacı var, bilginən ki, adam da xarab olur, adamın da təmirə ehtiyacı olur. Bu söz tutur bu kişini. Bu söz tutur bu kişini. Deyir, ağacan, sən mənə elə bir söz dedin ki, indi gərək mənə deyəsən ki, adamı harada təmir edirlər. Mən tar yadımdan çıxdı. Deyir ki, həmən bu qoca kişi ona yol göstərir. Deyir, gedərsən filan yerə, Molla Abdullah Yəzli adlı bir mədrəsə var. Daxil olarsan ora, orada adam təmir edirlər. Tarın atır bir qırağa, yol alır gedir həmən o Molla Abdullah Yəzli mədrəsəsinə, evlərinə də bir məktub yazır ki, 40 yaşında. Ata, ana, mən... Başıma heç bir şey gəlməyib, amma hələ ki, mən İsfahanda qalmalı olacam və mən bir müddət burada yaşayacam. Məndən nigaran qalmayın və qalır orada, oxuyur, oxuyur, olur Ayətullah Cəhəngir xani Qəşqayi. Böyük bir ariflərdən olur ki, məzarı dində müstəcabı dəvadır. Gedirlər orada, dua edirlər, duaları qəbul. Yəni, heç vaxt deməyin ki, mən daha bu yaşdan sonra düzələn döyürəm, bu vaxtdan sonra mən əmələ gəlməz, mənim o qədər günahlarım var ki, mümkündür. Yox, kişi 40 yaşında məqsəd qoyur qarşısına, böyük bir alim olur və 45 il ömrünü, 85 il ömr eləyir, 40 ilini sərf eləyib tara, 45 ilini də sərf eləyir elmə, imana, dinə, əhl-i beytə ki və böyük alimlər yetişdirir nəticədə və ömrünün sonuna kimi də subay olur, ailə həyatı qurmur və heç vaxtda ruhani libası əyninə geymir. Ömrünün sonuna kimi də ruhani libası əyninə geymir bu ayətullah, bu böyük alim. Allaha ant verək izzətinə və calalına. Allah Taala inşallah bizləri həqiqi möminlərdən qərar versin inşallah. Allah Taala bizləri şəfaət qəbul eləyən möminlərdən qərar versin inşallah. Allah Taala inşallah bizləri qiyamətin günündə Əhl-i Beyt əleyhissalamın şəfaətindən binəsib eləməsin. Allah İmam Zaman ağarını da zuhurunu təcil qərar versin inşallah və o ağanın salamatlığına salava zikr eləyək. Allahümme salli ala Muhammed. Çox sağ olun.